Amblyopiya gözlərdə tənbəlliyin yaranması halıdır və geri dönməz görmə itkisinə səbəb olan bir xəstəlikdir. Bu səbəbdən də kiçik yaş dönəmində 6 yaş və maksimum 12 yaşa qədər amblyopiya varsa aşkarlanmalı və düzgün şəkildə müalicəsi başlanılmalıdır. Əgər aşkarlanmasında və müalicəsində gecikmə olarsa, 100% görmə itliyini bərpa etmək hətta cərrahi müdaxilə ilə belə mümkün olmur. Lakin vaxtında aşkarladıqda 100% görməni bərpa etmək mümkündür.